Salamlar olsun bütün dünya azərbaycanlılarına, o cümlədən məni sevənlərə də, sevmeyenlərə də, sevmeyenlərə də Allah təala ağlı versin, ağıllı olsunlar. Dövlətimizi, vətənimizi və prezidentimizi sevsinlər. Prezidentimizi sevmeyenlərə də Allah nəhlət eləsin. Mənim əzizlərim, mən bu günkü çıxışımda bir şey qeyd edirəm. Mən burdan şaxsan cənab prezidentə Və biz prezidentə Camran Əliyevə, Bilayət Əyvazova və Elin Ağayev cənablarına. Cənab prezident, mən bu adam hansı ki bir jurnalist kimi peydolub, Rəşəd Şahbazov deyilən şəxs. Şəxsən mən bir Cəlləbət sakini kimi, Cəlləbət vətəndaşı kimi, Cəlləbətli balası kimi mən o qədə araşdırma aparıram. Bu adam ancaq bizim rayonda qərəzli mövqe tutaraq qəssitsizcə rəhbərlərə qarşı, vəzifələrə qarşı spesiyal nətərdir ki, heç adəti olmayan yerdən gedir, bır əl soxur, bırın soxur, müəyyən-müəyyən işlər çıxadır ortalığa. Bax, buyur, buyur, amma həmin Rəşad Şahbazov cənab prezident gələvəydə olan hadisə ilə qədər cədəbəylərə dəstək verib. Keçmişdə YouTube-da dəstək verir bu adam. Mən ha hə, biz sizinlə bir cəllabada, sən kimsən cəllabadan adına dəstək versən. Mənim əzizlərim, əvvəla Qəra Bağdadaşlar məlumdur. Onların hərəsini 50 manat verərək Əli Şəxsən o işə rəhbəri yelən Əli Kərimli olub. Əli Kərimli Xalq Cəfəsinin 3-cü qurultayında da əv, xüsusi olaraq dəstək olmağını Səslətdi. Mən eşitmişəm. Mən bu sahayə toxunacağam bir az bunlardır deyiz. Həmin burda bu Rəşad Şahbazov hansı köçüşüb gedib Söybulaq kəndinə, sonra oradan Darlıq kəndinə, Ağtaxanlıq kəndinə, Ağbulaq kəndinə. Orda güya işıq, elektrik, cəllavat yox, cənub zonasında problem yoxdur elektriklə əlaqədar. Rayonda elə bir tufan oldu, canab prezident. Mən şəxsən xəcəllə çəkdim, utandım, yazılığım gəldi. O işi elektrik işçilərinin elə qədər düşüblər o yağışda, o qırğında it-itdiyinə yuhadan çıxmazdı onlar. Gecə ilə saat 1-də, 2-də cəmiatı elektriklə təmin ediblər. Nəcür işləyirdilər? Bu zəhmətə, bu zə çəkilən zəhmətə bucür kölgə salmaq Bu kimdir? Bu Rəşad Çaxpazov kimlərdir? Ona görə onlara spişənlə hamsını elə işləmə. Güya bunlardan başqa yaxşı adam yoxdur. Bunlar elə işləyəndə. Amma əskerlikdə sən olubsa, mən demişəm sənə ayıbdır. Hərbidə olmayan, hərbidən qaçan, hərbidən yayınan yalan adam mədə qaştrığı ilə də əskerlikdən də saxlamaqlar. Nə oldu? Ay mənim bu həkimlərim 12 ilə bu adam mədə qaştrığı. Kimdə mədə qaştrığı yoxdur? Hammı da var. Kimdədirsən var. Nadan də bunu ana askəri getradə. Komissiya ekspert hara baxırsan? Kollarveli. Siz bunu niyəcün siz qiymətləndirmürsüz? Hərbi prokuror. Niyəcün komissionu ekspertə bunu çağırmırsınız? Niyə? Komission ekspert. Bizim hərbi kançarlıq çağırışla məşğul olanlar Abone komisyon eksbirdə aparım. Niyə bu getmir əskəri? Niyə aparırsın o əskəri? Nədan oldu? Nə deyə? Bəzi adamları 30-40 nəfərə elənçi vayni bilet alanları əskərə apardılar. Bunu niyə aparmırlar? Çox maraqlıdır bu. Bəlkə bizim hər bir prokurorluğda da bulara havadar olyanlar var. Məncə şübhəm var hər prokurorluğuna. Əgər əri, siz bunu maraqlandırmırsa, nə qədəfələr, nə qədə çıxış elə demək olar? Hə? Niyə maraqlandırmırsınız ondan? Bu adam gedir deyir. Cəllabatda, həmin roketlərdə söybuluq kənddə, Darlıq kəndində, darlı kəndi, Axıxanlı atıxan, kənddə, Ağbulaq kənddə, güya bunlarda elektrik. Yalan deyənin atasına nəhlər. Elektrik məsələsi tufan oldu. Bütün rayonlarda, roketlərdə də problem yaşandı. Böyle bu elden gelen bela toy bayramdı. Tez bunu ha şık Yandırırlar, söndürürlər. söndürler. Yanım söndürme olabilir. Hardasa zamikanı var. Belki vururlar, atır ya ata atabilir bela falan. da indi bir mütəxəssislər bilər. Belə şeyler bizde de olur. Ama bunu ben şaksem son zaman son illerde Cəlləbad rayonunda yok. Tek canım zonasında regionalını var. Onun şövəsi cəllabadda var. Al, Allah tərəfi desən, onların cənab prezident işinə şübhə yoxdur. Yüksək iş rejimində işləyiblər. Bunlara kölgə salmaq Rəşad Şahbazov deyilsə, deməli bu qərəzdidir. Torpaq sahəsinə toxundu orada. Orda torpaq sahəsində, bəli. Həmin Darlıq kəndində torpağı o var. Onlarla qonşu olan Günəli kənd var. Oradan günəli kəndin qonşuluğunda özləri torpağı veriblər o adama, o adam da işlədi, iş adamı idi, kimdir bilmirəm, daxili yoxdur. Sən satma mənə, mən almıram. Sonra onlar o torpağı götürüb başqa yerdən torpaq götürüblər. O torpaqdan da imtina eddilər ki, yararsızdır. Soruşma olmasın. Bu Cəllabad rayonunda çala deyilən yeri var, şorluq. Bəlkə ordandır o yararsız torpaq. Yararsız torpaq orada olmaz. Çünki o da Rəşad Cabbazovun qəssisidir. İkinci də ki o yollara bax Rəşad Cabbazov. Yollar hamısı qıra biləndi və Amerikada bütün ucuqarı yerlərdə asfalt çəkilib, ya Fransa da asfalt çəkilib, ya Avropada. Hə? Bizə Avropaya gəldilə bir tüprüm sənin Avropaya, tüprüm sənin Amerikada. Avropanın dadını bura salmayın. Avropa odur, açıq-açıq açıq Ermənistanı dəstəkləyir. Avropa odur, açıq-açıq açıq... Azərbaycan əleyhinə gedir. Burada siz də Avropanı bircün bizim gözümüzə soxmayın. Tüprün sənin Avropiyada, tüprün sənin Amerikada. Məktəbə toxundurlar orada. Məktəb axşamın deyəndə açıqlayıram. Orda bir dərəcə məktəb, bəli, adadana Atxanı kəndində məktəb tikilib, özü də model tikilib məktəbdir. Modelni obruşi kəndlərdən qov birləşiblər 500 metrə 1 kilometr. Elə bizdə 2 kilometrdən uşaqlar gəlir. Orda onların getməyinə 19 dənə evə harda məktəb tikmək olar ha? Hə? Bir dənə kəttə bir uşaq o məktəbə gedir. Onu məktəb tikmək lazımdır. Nə məna tapırsan ha məktəbi? Sovet hökumətinin vaxtında olan şeyə gətirib göstərir. Belə onu gedin Nova Sovet hökumətinin mərkəzin komitəsina veriş gətizə. Adamlar heç orada yaşamırlar. O adamlar gəlib pirovluda yaşayırlar. İndi ya, yığı bu aparıb olar maşınla töküb gəlin belə danışaq. Şəhid ailəsindən sui-istifadə edir. Qazilərdən sui-istifadə edir bunlar. Çox da nə tərdələr ki, hamısı düz danışan kim idi görə. Ona görə heç bir orada məktəb problemi də yoxdur. Heç orada yol problemi də yoxdur. Yol görsən ki, qəşəq qıra bil də çəkilib, qıra bil yoldu. Niyə yol deyil o? Gəresən üçün qızıldan asfalt döşəyirlər ora. Cənab adların icra heyətinin başçısı şəxsən orada kətlə olub. Onların torpaq məsələsinə indi torpaq şöbəsi ilə reestrinə baxacaqlar. Yəqin nə isə işə eləyəcəklər. İndi o qanunçuz, ona mən mən deyirəm. Amma bu olub. Fakt Haq bu vaxtda tədbildə görünür. Bilirsən, Rəşad Şahbazov deməy nədir? Bu günlər uşaq anadan olub. Ona deyir ki, sabah get nə axıra. Ağah bu halə görə ayağın yer tuta, iməyə, əgərsa dura bilə. Sonra bir yeriyə bilə. Onu sən deyəndə məni get nə xıra. Sən bunu birdən belə sən üçün həll olunmalıdı. Nə qədər problem? Hər rayonda problem var. Bu problemi sən üçün elə gəl bir də nə yaşıq xəstəliyi çək də. Sən ancaq problemə nə gəlsən, yaşıq xəstəliyə də gəl. Niyə gəlmirsən? Çünki özün yaxşı adam deyirsən axı. Sən özün də dezertir adamsan. Dezertir adamlar nə gözləməklar? Ondan sonra mənim toxunduğum digər sahə, mənim əzdərim. Mən bu günləri Azərbaycan xalq cəbhəsinin onun xalq cəbhəsi deyil, orada eee hərflər dəyişilməlidir, baş hərfi q olmalıdır. Həmin bu xalq cəbhəsinin deməli bir sataq ilə Əli Kərimli ancaq çıxış elə Əli Kərimli də xalq cəbhəsinin sədri yerinə seçilməyə. Əli Kərimliyə mənim sualım var. Sənin otoranan ancaq peçat vurursa xalq çapı sədri olmalısan. Hə? 30 ilə yaxındır sən də xalq çapının sədrisən. Nətar oldu? Ə? Sənə səs verirlər, amma xalqın sevimlisi Qalib prezidentə səs verməyən Qalib prezidentin 15 il 18 il işləməyinə nə tez xoruş çəkirsən? Və ya sən dəyişmirsən? Hə? Niyə dəyişmirsən? Zəli kimi yapışırsan ora? Cavanlar var, go keçin. Nam. Hamısı namız falan kəs götürdü, falan kəs götürdü. Xeyr. Əli Kərimli aç qulağı eşid. Dövlət katibi işləyirdin. İskəndər Əhmədov Çağazlıda bir dənə ailənin qrant köməkdən vurdu, evin dağıtdı. Uşaq, qarı, qadın, qoca, olmadı, hamısını vurdu, öldürdü. Budurmu sənin hakimiyyətin? Lənçaranın, indi Lənçaranlar biləcək. At hazırlığı müdürü var idi. Allah ona rəhmet eləsin. Harda aldığın məlumata görə, harda gəlin köçən var idi, imkanı yox idi, CJ ona CJ alıb vermiş. İmkansız adamları kömək edən olur. İskəndər Əhmədov getdi, onun evi yıxdı, ürək xəstəliyini tapdı, öldü. Masalının əhtazlılığına. Budurmu sənin İskəndər Əhmədovun? Budurmu sənin dövlətinin Əli Kərimli? Budurmu sənin dövlətinin İskəndər Əhmədov studiyaya gəlir, töprününsən park özdə də, töprününsən üzdə də. Budurmu sənin Daxili İşlər Nazirin? Hə? Sən bu Daxili İşlər Naziri işlədirdi gözüy, qoy. Milət Eyvazov da qoy. Haçan Milət Eyvazova gəlib studiya? Ya kiminsə təqririni düşürüm sənin partiya. Hə? Ali çarımlı. Şölü kəndinə də deyirsən, bəli, Gədəbəy. Şölü kəndində aç qulaq eşid. Həmin adamlara hər günə 50 manat sən pul topladın, təşkil elədir və o izminə qoca qarlarıb, hamısı deyirsə, bax orada Cəvan oğlanlar zətfə durub tuşanların qabağında. Nə üçün cavan onlara elə əncaq çığır, nəcür? Lənkəranda o 20 martlıq Qarabağlara çığır-bağır yara durdun, indi də onlara yaradıbsan. Başa düşdür Əli Kərimli. Sən mən Vaqif müəllimin arxivini yoxla, sən məndən danışa bilmərsən. Sən Azərbaycanə ziyan vurmaqla, sənələ keçsən oğlun hardadır? Sənin oğlun nə hərbi xidmətdə olub? Nə müharibədə gəldin iştirak? Sənin oğlun Londonda kef elir. Nə də nə də güngül tərz həyat tərzi keçir. Əxlaqsızlıqla məşğuldur. TikTok-a baxıbsanmı? Lazımsa gəlin səy mən göstərəm, məndə var. Sən bax bu oğlunun haqqında niyə demirsən sən? Bəs sənə niyə sual vermirsən ay xalq cəhbəsinin mütrüfləri? Niyə demirsiniz orada? Bəs Əli Kərim sənin oğlun hardadır? Niyə bu Əli Kərimlə demirsən? Hə? Sual verin. Ha hə, Əli Çarunov oğlu orda hansın pulla natlanıb düşür? Caz Azərbaycan hə, varlar, hə, da ha varlar, ə varlarlar, varıdır. Əcəb eləb canuzunu da alıb. Şirkəti var, pul qazanır. Sənin də şirkətin olsun, pul qazana sağ. Sən. sən nə tutumsan elə, nə falan imkanların balaları. İmkanın balaları ilə də gedib. Elə Devlat Tahir Kərimovun balaları da getmişdi. Pənar Hüseynovun balaları getmişdi. Balası getdi. Bə Əli Kərim, sən nəyə getməyib? Niyə? Ha? Hə? Əli Kərimli, sən hakimiyyətə dön dövlət katibi. Mən qurultayda gör nə deyir? Deyir, "Bəli, biz hakimiyyətə gəlməliyik, hakimiyyət uğrunda da mübarizə aparar. Sən hakimiyyət uğrunda mübarizə apararsan, hakimiyyətə gəlirsən. Əli Kərimli, bax, bunu gəlirsən. Sənə bax bunu deyirəm. Mən Vaqif müəllim deyirəm. Öləsiz də, bağrız açatdıya. Mən demişəm, Avropadakilərində səni də Bəs sənin tərəf ətrafılarında 69 nömrəli avtobus cəhənnəmə gedir. Gəlsən mən bilet verim, bu başın cəhənnəmə gedir. Sən gəlsən mən başımı kökürsə qoyub kəsdirməsəm kişi deyərəm. Sən hakimiyyətə gələrəm. Sənin hakimiyyətə getdim. Mən elə demişəm. 96 ildən sonra fikirlər. O dünyada bu dünyaya baxmağa imkanın olsa. O da çünki sən nə qədər harda mundar hərəkət var. Rəşad Şah Bozok kimi jurnalistləri, onu, bunu rayonlarda hamsan öyrədənsənsən, gərəzdilik elətdirənsənsən, cənab prezidentə qarşı təxribatlar, sonra neqativ hallar elətdirənsənsən, az qulağı eşitginə. İlham Əliyevi Azərbaycan sevir. Dünya Azərbaycanlılara 10 milyon, 11 milyon yox. 65 milyon Azərbaycan sevir. Türk dünyası sevir onu. Sən kimsən əla? Bütün Türk dünyası, Müslüman dünyası İlham Əliyev sevir. Biz də İlham Əliyev sevirik. İlham Əliyev biz öləsən də, azver, biz tələb eləyəcük İlham. Əbədi prezident olmalıdır o. Ömürlük. Çünki bu tarix yazar. O ki bu qələbəni qazanan oğul ağlığı olmayan, ağla gəlməyən qələbəni qazanıb. Bunu biz təcili tələb eləyəcük ömürlük. Mən şahsdən tələb eləyirəm. Çünki Biz ona alternativ bir namizəd görmürük. Şimşən sən Əli Kərimli, olmuşsun hakimiyyətdə. Yıxdın bu respublika nədir. İndi-indi respublika gözə gəlir. İndi çiçəklənə çıxır. Sən başqırsan belədir. Sən gələsən. Sən hakimiyyətdə olanda Əli Kərimli, Əbilfəzlə bərabər isə Qamər bərabər. Siz bir də nə toyuqlunu çimsiz yerə yox. Bir toyuqlunu çimsiz yerə yox. Öyrət cinə. Nə qədər öyrədəsən Bizim dövlətə, prezidentə qarşı heç nə edə bilmərsiniz. Mən prezidentin bir dostu kimi, bir qardaşı kimi vəsin onu müdafiə etmişəm, edəcəm də. Onun əvəz elən ikinci adam hələli yoxdur. Hələli yoxdur. Olsa da Heydər Əliyevin siyasətindən çıxan adam olsa ola bilər. Bəli. Bizcə prezidentə də buradan dəstəyliyirik Mehrvan xanıma. Çünki bizcə prezident Mehrvan xanım da Heydər Əliyevin məktəbini qutarıb. Bəli. Onlardan da çox şey gözləməyə olar. Çünki Heydər Əliyev məktəbini bitirənlərdən Azərbaycan günə çıxa bilər. Heydər Əliyev məktəbini bitirməyən adamdan biz heç nə gözləmirik. Sən də öləsən də, bağrın da çatdıya mən cana göstərdim hakimiyyəti. Öləsiz də mümkündür. Mənim əzizlərim, bir az sərt danışdığıma görə mən üzr istəyirəm, amma bəzən bu öyrədiblər. Diqqətli olun. Bütün Azərbaycan xalqına, bütün rayon icra hakimiyyətlərinə, bütün rayon icra hakimiyyətlərinin o cümlədən ərazı nümayəndələri, yerlərdə yaxşı diqqətli olun. Ancaq durub dedikoduluqla məşgul olmayın ərazi nümayəndələri. Canınız çıxsın. Canınız çıxsın. Çatdə elə özünüz aparın. Çatdə kimsə gəlib başqa hərəkət edirsə, ərazi nümayəndəsi onu bilmirsə, ərazi nümayəndəsi yerində yoxdur. Bələdiyyə bir çi yerində yoxdur. A, Sahər inspektoru bir çi yerində yoxdur. Ərazı nümayəndəsi, bələdiyyə o kəndə kuş-kuşluğu ilə gəlsə bilməlidir. Diqqətli olun. Spesialistlər gətirlər. Adamlar çağırdılar yalan yerə 5 dəfə, 3 dəfə. Bəli, Gədəbəydə olan kimi başlayacaqlar rayonlarda, digər rayonlarda da eləməyə. Ona görə mən burdan bütün Rəsulcan ərazı nümayəndələrinə və bələdiyyələrinə və ərazi saher inspektorlarına Diqqətli olmağı çağırıram. Bunlar mundarlıq nə məşğuldur. Biz də diqqətli olmalıyıq hər cəhətdə. Hər livo yerdə onların qarşısı alınmalıdı özləri. La canın da alınmalı. Qarağöydə onların hadisəyə görə də mən yenə deyirəm, Azərbaycan polisini mən dəstəkləyirəm. Düzgirəlim. La yerində elib onlara dəstəy, çünki onlar bizim dövlətimizə, prezidentimizə qarşı qorədilmiş adamlar olub. Diqqətçə görə çox sağ olun. Öpürəm. İlhamla da irəliləci çağırıram.